Hoş gördük dəyərli izləcilər. Yenidən elektrofit disosiasiyası aid hesablamalar mövzusuna 28-ci sualla izahlara başlayırıq. Deyirsə suda suda məhlulda magneziyum xloridun disosiasiya qrafinə əsasən tuzun disosiasiya dərəcəsini hesablayın. Biz ilk öncə magneziyum xloridin disosiasiyasını yazırıq. E, magneziyum 2 müsbət ion əmələ gəlir və 2 dən xlor mənfi ionu əmələ gəlir. E, və ım, demək e, burdan biz <coughs> Fikir versək qrafikə. Eee 10 molumuz bu azalan maqnezium xlordur. Yəni 10 mol eee demək ən böyük artanımız reaksiyada görürük ki, ən çox mol e, xlordan əmələ gəlir, xlorddur bu. Daha sonra az artan isə maqneziumdur. Demək xlordan nə qədər əmələ gəlib? 16 mol. Və biz dissosiasiya dərəcəsini hesablayacağıq görə, əgər 10 molumuzda Demək, e, xlorumuz nə qədər olmalı idi? 1 mola, indi 1 mol hesablasaq 2 moldur da. 10 mola e, nə qədər olmalı idi? 2 dəfə çox 20 mol. 20 mol özü 100% dissosiasiyaya uyğun, yəni 20 molumuz əgər 10 moldan dissosiasiya eləsə idi, 100% dissosiasiya olardı. Məsələdə isə 16 göstərilib. Yəni 16 molumuzun faizini tapırıq x. X-i də hesabladığımızda Yəni 16 * 100 / 20 bu da edir 80%. Cavabımız D variantı olacaq. Keçid alağ növbəti 29-cu suala baxırıq. Demək, məhlulda NO ionları maddələr verilib, NO ionlarının qatlıqları a eyni verilib, hamısı eynidir. Məhlul nəzmində eyni di kationların böyüküsünü soruşur. Biz yazırıq kalsium nitrat NO3 2 Alüminium nitrat 3 natrium nitrat yazırıq və e, indekslərə fikir versə indi bunların dissosiasiyasını yazanda kalsiumla e, kalsium e, 2 müsbət 2 dənə NO3 ionu əmələ gəlir. Daha sonra alüminium <coughs> Aluminium 3 müsbət plus 3 dənə NO3 ionu əmələ gəlir. 1 dənə natrium ionu plus 1 dənə NaNO3 ionu əmələ gəlir və burada deyir ki, üçü də eynidir. 2 3 1-ə ortaq ədəd, yəni 6, yəni bunları eyni ədəddə çatdırmalıyıq ki, eyni ədədimiz də 6 olacaq. Yəni 6 olması üçün bunu 2-yə çevirməliyik. 3-ə vuranda kalsium 3 olur. Bu 6 olur. e, ee, alüminyum da ki NO3 6 eləməsin 2 vurma hali yok. Yani onda alüminyum 2 yine bu NO3 6 olur. E, ee, natrium nitrat ise bir başa bir dana NO3 olduğuna göre 6 vurub 6 ve NO3 6 olur. Ve burada kationların artıq böyük çiliyin siz görürsünüz. Yani e, X demek en büyüğü en büyüğü burada olur. Ee, Z'imiz natriumda da burada Z böyüdür. <laughs> X-dan bu da böyüdür Y-dən. Z, e, X, Y, D variantı. 30 da oxşardı, eyni hesablanır. 31 də oxşar sualdır. 32-yə baxırıq. Deyir ki, e, hansı bu zərrəciklərdə kation aniona bərabərdir? Yəni burada və ya da, da 33-də anionun kationdan böyüklüyünü soruşur. Burada dissosiasiya yazmadan da hələ ionların indeksləri görünür də. Məsələn Ee, üzerinde ise kaliyum bir dene no bir dene beraber de. demir içi SO4 3 e, SO4 çoktu sink bir dene SO4 bir tane natrium 3 dene po bir dene onda beraber olan bir nen 3 olacak yani 1 3 doğru olacak burada katyon anion katyondan böyüktür diyor anion burada içinde nitrat var bir dene kalsiyum içinde klor var bir dene sink Ə birlə üçlüsə əksinə kation aniondan böyülür. Cavabımız 2 və 4 olur 33-də. 34-cü suala. Qatılığı 0.4 olan mol litr olan ə kalium su, kalium sulfat məhlulunun neçə millitrində 0.2 mol kalium ionu var? Deməli 0.2 mol kalium ionu deyirsə, görək bu neçə mol kalium sulfatda var? KAl(SO4)də dissosiasiya eləyəndə 2 <coughs> dənə kalium ionu, 1 dənə SO4 ionu əmələ gəlir. Demək, onda 1 molda moldusa, 0, 2 molddusa 0.2 mol x edək. Ximiz də buradan 0.1 mol kalium nitratda kalium sulfatda olar və millilitrli soruşun həcmi soruşduğuna görə V bərabərdir ə, demək new bölünsün e, çeyr düsturundan new-nu tapdıqda 0.1 bölürük 0.4-ə 0, tam, 0 e, Bu da edəcək, yəni 34-cü sualda e, cavabımız eee <coughs> Biz burada hə litrlə tapanda 0,25 litrdir. Bunu da 1000-ə vuranda 250 ml nə soruşaq və hə, ml. Cavabımız demə 34-cü sualda ə, 250 ml edəcək. 35-ə baxırıq. Dissosiasiya dərəcəsi 40%dirsə neçə mol kalium sulfat? Daha doğrusu x2SO4 e, həll edilmişdir. Biz e, bu məsələdə e, ilk olaraq, yəni e, x e, x2SO4-ün dissosiasiyasını yazsaq, 2 dənə x müsbət ionu, 1 dənə də SO4 2 mənfi ionu əmələ gəlir və e, demək E, 0 onda 4 1 mol da neçi x olur? 2 dənə x var. 2 mol. Burada ise 0 diyor. 4 deyir. Onda 0 10'da 4 özü e, demək e, x mol yazar burada. Görək neçə molunda olacağı maddemizin. E, x'mizle beraber bərabər olur. E, 0 10'da 2 mol. və 0.2 mol özü 40%-ə uyğundusa burada 40% yerib disosiasiyanı onda 100%-ə e, x yazaq burdan da cavabımız edəcək 35-ci sualda 0. yani x bərabərdir 0.2 vur 100 böl 40 etdi Demə 20-ni də 2-ni də 4-ə böləndə 0.5 mol həll edilmişdir. Cavab edəcək 0.5. 36-da oxşar, yenə yəni, bu cür həll edilir. Bunu, yəni bu formada da etmək olar və ya hətta hələ birbaşa digər formada da, məsələn, 36-nı edək həmin formada. Yəni oxşar həllərdir. Sadəcə məsələn 0.4-ün özün 0.4-ün özün 40% uyğunlaşdırıb yonda 100% x. X-i burdan tapırıq ki x-ımız edir 1 mol. Yəni burdan biz tapdığımız x ionunun sayıdır 1 mol. X 2 karbon O3-də də, də əmsalın m mol götürsük 2nimiz, yəni 2nimiz bərabərdir 1000n də tapırıq 0.5. Yəni bu formada da etmək olar. Yəni 36-da digər ə, üsulu ə, sizə qeyd elədim. Sizsiniz qeyd elədim uşaqlar. 37-ni də özünüz edə bilərsiniz. 38-ci testə baxaq bir 29.8 qram x xlorid disosiasiya tamamı disosiatisiyə əmələ gələn ionların mol miqdarlarının cəmi 0.8dir. X xlorun kimyoloji şlissini hesablayırıq. X florun disosiasiyasını yazanda x müsbət və xlor mənfi ion əmələ gəlir və cəmdə neçə mol əmələ gəlir? 1 e, mola 1 e, mol yazmırıq onu. Demək ee x-i bilmə e, e, x-i bilmirik də biz. Yəni x + 35.5-ə xlorun MR-idir. Eee Ha, hə, bağışlayın bir dəqiqə əz şardı. Demək, <coughs> məsələmizdə verib ki, 29.8 qrama 0.8 ion əmələ gəlir. 308 iyon əmələ gəlir. Və ə, biz isə bunun birbaşa hələ 1 molu, hələ Emery də, yəni ammonium xləsidir. Xa da neçə mol iyon dedik burada? Normalda 2 mol iyon əmələ gəlir. 2 mol. Burdan x-i hesabladığıqda demək, hesablayanda e, alınır x 74.5 qram edəcək 74.5 39 da eyni ilə bucır hesablanır özünüz edə bilərsiniz 40-cı sual. 40-cı sualda nə deyir? Demək, elektrolitin həll olmuş miqdarı 3 moldu. Disosiasiya dərəcəsi 40 də 40-dır. Etməmişlər onun molun sayını soruşur. Yəni biz burada elektrolitin həll olmuş miqdarı 3 q, dissosiasiya dərəcəsi 40-dır. Edənlərin sayı istisosiya edənlərin sayı 40% olur. Etməmişlər 40-60% olur. Elə də tapa bilərəm. Yəni edənlərlə tapaq. Yəni 3 vur 40-a 40%, 40 bölək 100-ə eləyir 1.2 10 mol edib 3 moldan. Onda nə qədər etməyib? Etməyənlər new bərabərdir 3-dən də çıxırıq 1.2 bərabərdir 1.8 məolu etməyib. Yenidən deyirəm birbaşa burdan e, 60% ilə də tapa bilərsiniz birbaşa. 41 də oxşardı. 42-ci sualdan e, əvvəl et, e, demək keçən videomuzdadı da, ya e, burada da Evvel, e, evvelki videomuzda bəli etmişik. <laughs> e, onun de yenə də birini de burada. Yeni 42. sual. Demek sulu məhlulda bir mod etmemiş etməmiş. New etməmiş bir mod. H2X. E, e, Yenə də H2X'ın H2 X'ın H2, H2 disosiasiyasını yazıq. 2 dənə hidrogen iyonu 1 dənə də X ionu, 2 mənfi ionu əmələ gəlir. Eğer 6 dənə hidrogen əmələ gəlib və 3 dənə X əmələ gəlibsə, yenə də əmsallaşdıranda bura 3 düşür əmsalını edən madənin molu. Onda disosiasiya dərəcəsi alfa bərabərdir. E, edən 3 molumuzu başlayalım. 3 molumuzu e, biz e, etməmişlən edənlərin cəminə 1-dən 3-ün cəminə bölüb 100-ə vururuq, eləyir 75%. 75 elədi 42-də 43-də eyni ilə oxşar sualdır. Keçid alırıq. Eee 44-cü suala molekulun kationların sayını e, soruşur bizdən. Eee 1. tuzumuzu yazırıq. Deməli natrium, kalium SO4-ün dissosiasiyasını yazaq. Natrium ionu + kalium ionu + SO4 2- 2- ionu. Nəcisdən oldu burada 2 dənə. Sonra yenə H4 NH4 2 KPO4 Distansiyası eləyəndə bu da 2 qat duzdur. 2 dənə NH4 müsbət ionu plus kalim ionu plus PO4 3 mənfi ionu əmələ gəlir. Burada kationların sayı 3 dənədir. Sonra natrium kalium 2 PO4. Yine bu da 2 qat duzdur. Əmələ gəlir natrium ionu. 2 dənə kalium ionu plus PO4 3 mənfi ionu. Burada da kationların sayı 3-dür. Onda e, x İqrəz edəndə 2 3 3 8 edər 44-cü sualda cavab 8. İndi 45 45-i də oxşar dissosiasiyaların yazıb yaza bilərsiz. 46-cı sualda və 80 80% olan x, y növdə maddəsinin 1.25 molunun dissosiasiyasından 2.24 mol 80 istəyimiz ion mol ion əmələ gəlir və n-dən m-in cəmini soruşur bizdən. Burda disosiasiya dərəcəsi verib də 80%. Faiz. Onda e, disosiasiyanı, yəni edənlərin sayı təbanda 1.25-in 80%-ini tapırıq. Edir 1 mol. 1 molda da, əgər 1 molda da 24 ta 10^23 nə qədər ion edir? Yəni 6.10^22-yə böləndə 23-ə böləndə 4 mol ion edirdi. Yəni İndekslərin cəmi l N-nin cəmi 4 edir. Cavab. 47-yə baxaq. Deyir 250 ml mis kisulluun məhlulundakı mis ionlarını tamamilə çölsəltmək üçün məhlulə 1 mol natrium hidroksid əlavə edilmişdir. Mis ionlarının molar qatılığını məhlulda belə burda mis nitrat + kalimoh əmələ gəlir. Mis hidroksid sökür + kalim NO3. Əmsallaşdıranda, zəkirələr burda 2 2 yazırıq onların qabağına və ə, fikir veririk, demək 1 mol natrium hidroksid 2 mola 1 mol mis nitrat 2 nitrat verir. Onda 1 mol məsələmizdə verib. Ə, kanatrium, hə, kanatrium nitrat, fərqi yoxdur, natrium nitrat olsun. Eee, natrium hidroksidə daha doğrusu olsun, hə. Eee, demək, onda e, x x-imiz də buradan hesablayırıq. E, 0.5 mol mis e, 2 nitrat olacaq. Yəni 0.5 mol mis 2 nitratda da hələ 0.5 qədər mis olur. Mis ionlarının e, molyar qatılığını tapmaq üçün nöyədə isturunla nüyəm 0.5 burdan tapırıqdı. Hələ bölürük 250 ml-də litrə çevirəndə 0.25 125 eə litr edir. Bu cavabda 2 mol/l edəcək 2. 48-ci sualda qrafik əsasən duzun e, dissosiasiya dərəcəsini müəyyən edin. E, biz qrafik kalium xloridin dissosiasiyasını yazanda kalsium daha doğrusu kalsium xlor idin dissosiasiyasından kalsium ikimi süperdə xlor mənfi 2 dənədir indeksi 2 dənə əmələ gəlir. Yə e, və əmələ gələn xlorumuzun görsəyi 4'dür. Dissosiasiya dərəcəsini müəyyən etmək üçün e, əgər <coughs> İ 2 mol xlor 1 mol kalsium xloridən əmələ gəlirsə 4 molada x mol. X-ımız buradan eləyir. Demə 2 mol kalsium xlorid e, disosiasiya edib. Onda 2-ni bölürük. Ümumi 5 mol oldu bax əvvəli. 5-ə vurub alfa təmin etmək üçün 100-ə vuranda verir 40%. 48-ci sualda 48-ci sualda cavabımız 40% edər. 49-a baxırıq. Na trim və SO4 ionlarının e, 2.5 N verib və onların kütlələrinin nisbətini soruşur bizdən. E, biz elə natrium e, belə də hesablama çox da, yəni mürəkkəb məsələ deyil. Yəni burada natriumOH yazaraq, yəni əgər elə bura biz N yazsaq, SO4-ümüz N olur. Nitratımız da 2N olur onda 1.5N elə bu da 1.5N olur da natrium xaşımız. E, yəni 2N burda natrium var və e, 1.5N-də burda natrium var. 2.5N e, natrium 2.5N e, qədər natriumumuz olacaq və N qədər də sulfatımız olacaq. Və e, N-ə biz elə bir qiyməti versək, yəni ədəd olaraq 1 versək, onda natrium sulfatımız 1 mol Natrium hidroksid 0.5 mol edər. 1 molun kütləsi 142-dir. Bu da 0.5-in kütləsindən natrium hidroksid 20 eləyəcək. 142-ni 20-yə böləndə 7.1 edər cavab. 50-ci sualda x maddəsinin ismay kütləsini hesablayım. Burda fikir versəz şagirdlər. x m y4 n dissosiasiya edəndə x e, e, demək n müsbətə bir də yO4 mənfi e, ionlarını dissosiasiya edir və bu ədədləri biz burada gördüyümüz ədədləri 6.2-yə böləndə bu edir 0.1 bu edir e, 0.15 və qramudakı dərib 17.1 qram və bunun MR-in soruşulur. Əmələ gələn ionları tam ədədə qədər biz ə, tam ədədə çevirmək üçün hər ikisi ədədi neçə vurmalıyıq? Yəni 10 da fartranda 1in 1.5-i elə, onda 1.5-lə də həmsal olmadığına görə 20-yə vurur. 20-yə vuranda hər ikisini vuraq 20 ədədinə onda x'imiz eləyir 2, y o 4-ümüz eləyir 3. 20-yə vurduğumuza görə bu ədədi də 20-yə vuraq cavabımız eləyəcək 342. Yəni 20-yə vursaq, yəni 342. 50-ci sual. Demək, burada fikir nədən ibarət oldu? Əmələ gələn iyonları ən kiçik tam ədədə çatdırmaq üçün, yəni hə elə bir ədədə vuraq ki, ən, ən kiçik tam ədəd olsun, o olsun və ixtisar etmək olmasın da. Yəni 20-yə vuran da 2 ilə 3 -lə alınır. Onda bu kütləni də 20-də vartalanda 342 edəcək. Burda 51 də oxşardı. Eyni məsələlər də 50 içində bu formada edə biləcəksiz. 53-ə baxaq və yekunlaşdıraq videomuzu. Sıxlı 1.4 qram/ml olan 700 qram kalim soda məhlulunda cəmi 9.3120 mol iyon var. Kalim soda məhlulunun qatlığını hesablayın. Biz əvvəlcə məhlulun demək həcmini tapaq burada. Qatlıq düsturumuz C = n/V-dir. Bunu bilirik. n və V-ni tapaq. V-ni buradan tapırıq, sıxlıqlı məsələsindən V = m/ρ düsturundan, yəni 700-i bölürük 1.4-ə. Bu 500 ml. Bu da litre çevrəndə 0.5 litredir. Nüyümüzü də 9 tam %3'ü 6 tam %2'i 10 üstü 23'e bölürük. Tapırıq. 1.5 mol. Yəni kalium 2 SO4'ün 1.5 molunda daha doğrusu 2 dənə kalium əmələ gəlir buradan. Bir də SO4 əmələ gəlir. Neçə dənə iyondur burada? və e, ne, neçə ion eləyir? 3 ion 1 molundadır. 1 molda 3 mol iondur. Məsələdə isə 1.5 verib, 1.5-ə də x eləyir 0.5. Artıq düsturumuzda yerinə qoysaq, molumuz 0.5, həcmi də 0.5. Burdan tapırıq, cavabımız 1 mol e, bölünsün litr edər, yəni 1 Edici. Sağ olun əziz dinləyicilər. Növbəti videoların video izahlarında görüşərik. Sağ olun.